Əyləc sistemi avtomobilizin xüsusilə də ağır yol şəraitində təhlükəsli istismarı üçün ən vacib elementdir. Təhlükəsiz idarə etmə əhəmiyyətli dərəcədə avtomobilin əyləc sisteminizin düzgün çalışmasından asılıdır. Toyota Bakı mərkəzində may ayında əyləc sistemlərinə 15% endirim kampaniyası başlayır. Avtomobilizin əyləc sistemi necə işləyir? Əyləc pedalı basıldıqda əyləc sistemində qəliblərin əyləc diskinə sıxılmasını təmin edən təzyiq yaranır ki, bu avtomobilin sürətinin azalmasına və dayanmasına gətirib çıxarır. İstismar nəticəsində əyləc qəlibləri köhnənilir. Əyləc qəliblərinin işlədilməsi və əyləc sisteminin profilaktikası üçün əlamət, qeyri-səmərəliyi, əyləc və əyləcin istifadəsi zamanı yaranan kənar səsdir. Köhnənilmiş qəliblərin istifadəsi təhlükəlidir və onlar dərhal rəsmi servis mərkəzində də yığışdırılmalıdır. Əyləc disklərinin dəyişdirilməsi, onların qalınlıq xarakteristikasına ən aşağı yol verən göstəricilərdən az olduğu halda zəruridir. Əyləc sisteminin səmərəli çalışması üçün əsas element əyləc mayesinin xarakteristikasıdır. Uzun müddət ərzində istismar olunduqda onlar əhəmiyyətli dərəcədə korlana bilər ki, bu da əyləc sisteminin fəaliyyət parametrlərinin ümumi azalmasına gətirib çıxarır. Belə olduğu halda əyləc mayesinin tövsiyə olunan dəyişdirilmə qrafikinə uyğun olaraq dəyişdirilməsi tələb olunur. Toyota orijinal əyləc qəlibləri, əyləc diskləri və əyləc mayesindən istifadə etdiyiniz zaman nəzərə almağınız üçün tövsiyə edilən əsas üstünlükləri nəzərinizə çatdırdıq. Ən yüksək keyfiyyətli orijinal əyləc qəlibləri, əyləc diskləri və əyləc mayesi maksimum keyfiyyət və uzun ömürlük təmin etməklə Toyota keyfiyyət standartlarına uyğun olaraq işlənib hazırlanır. Siz avtomobilinizin təhlükəsli istismarında yalnız orijinal Toyota əyləc məhsullarından istifadə etdiyiniz zaman ola bilər. Orijinal əyləc mayesi istənilən Toyota avtomobil modeli üçün uyğun gəlir ki, o da müvafiq dəyişdirməni təmin edir və məhsulların uyğunluğu ilə bağlı çətinlikləri aradan qaldırır.